Azərbaycan Milli Elmlər Akademiyasının Dendrologiya İnstitutunun direktoru Tofiq Məmmədov faciəli şəkildə ölüb. O, bugün səhər saatlarında işlə bağlı Xızı rayonuna gedib. Direktor yolda istirahat etmək üçün avtomobilini saxlayaraq maşından düşüb. Bu zaman həmin yolda iki avtomobil toqquşub və onlardan biri yoldan çıxaraq Məmmədovu vurub. Xatırladaq ki, Məmmədov 1957-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Dırnız kəndində anadan olub. 1982-ci ildə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunu İnşaatçı Mühəndis diplomu ilə bitirib. O, 1982-1986-cı illərdə müxtəlif təşkilatlarda çalışıb. 1986-cı ildə AMEA-nın Botanika İnstitutunda direktor müavini vəzifəsinə işə qəbul olunub. 1996-cı ildən isə Dendrologiya İnstitutuna direktor təyin edilib. Məmmədov 2015-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Şöhrət Ordeninə layiq görülüb. Ailəli idi, iki övladı var. Allah rəhmət eləsin.